Yardımlıda təxminən 2000 il əvvəli aid olan küp qəbirlər tapılıb, iri daşlardan hazırlanmış qəbirlərə də rast gəlinib. Ötən ilin sentyabrında Urakeran kəndində təsərrüfat işləri aparan zaman maraqlı hadisə baş verib. Evinə su borusu çəkmək istəyən kənd sakini saxsı əşyalar tapıb. Sonradan məlum olub ki, bu adi saxsı qablar deyil. Milli Elmlər Akademiyası Arxeologiya və Etnografiya İnstitutunun antik dövr üzrə yardımlı lirik arxeoloji ekspedisiyası bu ayın ortalarından kəndin Bilgə adlanan ərazisində tədqiqat başlayıb. Tapılan küp qəbirlərə digər bölgələrimizdə də təsadüf olunsa da, bu ərazidəki quruluş və dəfin adəti müəyyən qədər seçilir. Qəbrin içərisində bəzi əşyaları, saxsı qab və silah, Roma təsiri ilə əlaqəli şüşə nümunələr tapılıb ki, bu da həmin dövrdə ticarət əlaqələrinin göstəricisidir. İnstitutun aparıcı elmi işçisi, ekspedisiya rəhbəri, tarix üzrə fəlsəfə doktoru Ceyhun Eminli bildirib ki, 4 sahədə arxeoloji qazıntılar aparılıb və nəticədə küp qəbirlər aşkar olunub. Bu küp dəfin küpüdür. Bu bunun 2000 il yaşı vardır və 2 metr hündürlüyə malik bir küpdür. İçərisində insan dəfn olmuşdur müəyyən əşyaları ilə birlikdə və bu küpün bu dəfinin bir özəlliyi ondan ibarətdir ki, küp dikinə nisbətən çəp vəziyyətdə, mali vəziyyətdə qoyulmuşdur və yer səthinə yaxın hissədə ağzına belə iri qapaqlar örtülmüşdür. Bu cür küplərin belə bütöv halda aşkar olması çox nadir hallardandır. Tədqiqatlar sentyabrın ortalarına dək davam edəcək və yekun olaraq tapılan maddi mədəniyyət nümunələri sənədləşdiriləcək. Aşkar olunmuş nümunələr bərpa olunduqdan sonra aidiyyatı muzeylərə təhvil veriləcək. Nərmin Abbaszadə, Fərid Həşimov, Elm TV.